ötən il cinayetlerin ağır ve xüsusi ağır növləri 2015-ci ilə nisbətən 1,8%, qəsdən adam öldürmə ve ona cəhdlər 13,4%, quldurluqlar 21,8%, soyğunçuluq 3,8%, odlu silahla törədilən cinayetler 37%, yol nəqliyyat hadisələri 9,6%, qəzalarda ölənlərin sayı 15,1% və yaralananların sayı 11,6% azalmışdır. Nazir müşahidə olunan xoşagəlməz hallardan da danışıb. Xüsusilə yol nəqliyyat hadisələri zamanı bəzi bölgələrdə ölüm hallarının artdığını vurğulayan Ramil Usubov həmin rayonların rəislərinə xəbərdarlıq edib. Gəncə, Lənkəran, Səryan, Şamaxı, Kürdəmir şəhər rayon polis orqanlarının rəisləri qısa müddətdə yol hərəkətinə nəzər tədbirlərini düzənləndirməli, qabaqlayıcı işin efektivliyini artırmalıdır. Bax, mən ki, bir daha deyim. Son hələ 2 ildə 350-yə qədər nəqliyyat qəzasında ölənlərin sayı azalıb. Çox yaxşı oldu. Amma bəzi rayonlarda, bəzi şəhərlərdə bu işə o qədər də diqqətli yanaşmırlar.